Əziz xalqımız, qızımın 11 yaşı vardı. Qan xəstəliyindən əziyyət çəkir. 6 aydır hematoloji xəstəxanasında müalicə alır. İlik köçürməlidir. Buna da bizim gücümüz çatmır. 80 min dollar Türkiyədə pul istəyirdilər. Xahiş edirəm Azərbaycan xalqından, yalvarıram sizə. Mənim qızıma köməklik eləyin. Allah hamımızdan razı olsun. Xahiş edirəm Azərbaycan xalqı, qurban olum, İnciyə dəstək olun, kömək olun. Vallahi imkanımız yoxdur. Kimin gücü nəyə çatır? Xahiş edirəm. Azərbaycan xalqı, Naxçıvanda imkanlı şəxslər, qurban olum sizə, qardaş, bacılardan. Kimin gücü nəyə çatır, İncimə dəstək olsun. Vallahi imkanımız yoxdur. Yoldaşım fəhlədir, özümüz kirada qalırıq. Heç cürə biz o pulu toplaya bilmərik. Xahiş eləyirəm, İnciyə dəstək olun. Türkiyədə 80 min dollar pul istəyirlər. İncinin yaşamağı sizlərin əlizdədir. Xahiş eləyirəm, İnciyə dəstək olun.